Axşamınız xeyir. Hamınızı salamlayırıq. İdman Şaban qəsəbəsindəki yeni inşa olunmuş Qazal stadionundan reportajı başlayır. Avropa Liqasının birinci təsnifat mərhələsinin qarşılaşması və bugün Azal komandası öz meydanında Belarusun Minsk klubu ilə qarşılaşır. Hazırda Şuvalan qəsəbəsinin stadionunu görüntüdə görürsünüz. Bugün Azal komandasını Olimpik Şuvalan kimi təqdim edəcəyi məsələ burasındadır ki, UEFA Azal komandasının Olimpik Şuvalan kimi Avroliqada qeydiyyatı alıb və Beynəlxalq Futbol Qurumunda klubların adları, sponsorların adları ilə qeyd olunmadığı üçün bugün Azal məhz Olimpik Şuvalan kimi qeyd olunur. Beyliklə Avroliqanın birinci təsnifat mərhələsinin oyunu və Azal komandası bugün Minsk ilə qarşılaşır. Hazırda qarşılaşma başladı. Olimpik Şuvalan kimi adlandıracağıq bugün Azalı, Olimpik Şuvalan Minsk görüşü və hazırda artıq qarşılaşmaya start verildi. Olimpik Şuvalan komandası ağ geyimdə, Minsk komandası isə qırmızı gözlü ağlı geyimdə mübarizə aparır. Azalın təhlükəli hücumu reallaşa bilərdi. Müdafiəçilər bir qədər kobud səhvə yol verdilər ancaq son anda hakim oyundan kənar vəziyyət qeydə aldı. Beləliklə komandaların niyyətləri ilə tanış olaq. Minsk komandası kapını Simas Kinders koruyor. 2 Igor Varankov, 5 Aleksandr Sashuka, 6 Andrei Razin komandanın kaptanı, 7 Dimas Sashkevia, 10 Roman Vasilyuk, 11 Yevgeni Lashenkov, 18 Dmitri Shashkirovic, 20 Artyom Rahmanov, 30 Tayva Soro ve 79 Jonas Petrauskas. Minsk komandasının baş məşqçisi Vitali Tarakanovdur. Olimpik Şuvalan komandası bugün bu heyətlə mübarizə aparır. Kapını Cihangir Həsənzadə qoruyur. 12 nömrəli futbolçu, 2 Robert Petrov, 3 Usim Enduka, 5 Agil Nəbiyev, 6 Vitus Kirjiakus, 7 Tərlan Xəylov, 11 Zuhair Benahu, 17 Viktor Ibakoy, 20 Mansur Limani, 23 Pius Ikedia, 24 Enio Krastovçi. Olimpik Şuvalan komandasının baş məşqçisi Nazim Süleymanovdur. Bu görüşü Litvadan olan hakimlər briqadası idarə edir və baş hakim Andres Treymanisdir. Qeyd etdiyi kimi, Azal Azərbaycanda ilk klub kimi tarixə düşdü. Məhz öz doğma stadionunda, özünün sahibi olduğu arenada rəqibini qəbul edir. Şuvalan qəsəbəsindəki arena, bilirsiniz ki, bu il istifadəyə verilib. Artıq 2 il idi ki, bu idman kompleksinin, Şuvalan idman kompleksi tam olaraq belə adlanır. İdman kompleksində inşaat işləri, tikinti işləri başlamışdı və hələ də tam yekunlaşmayıb. Əgər ümumi görüntüdə fikir verirsinizsə, hələ qapının arxasında bazanın inşası davam edir. Azalın təhlükəli hücumu yaşa bilər. Qapıya doğru zərbə vurmaq olacaq, ancaq qapçı son anda topu ələ keçirdi. Olimpik Şuvalan komandasının növbəti hücumunu izlədik. Son olaraq Mansur Limani topa zərbə vura bilərdi. Bu epizodda isə təkrar izləyirik. Top Minsk komandasının oyunçusunun əlinə dəymişdi. Hakim bu epizodda oyunu davam etdirdi. Bəlkə də topun Azal komandasının olduğu nəzərə alaraq. Və Viktor Ibakoy onun zərbəsinin qarşısını aldı. İki dəqiqələrdən Azal komandası üstünlüyə malikdir. Doğma meydan abidindən istifadə edərək paytaxt futbolçuları iki dəqiqələrdən erkən qol vurmaq istəyirlər. Zuhair Benahu topu itirdi. Hakim bildirir ki, Azal futbolçuları topu yan xəttdən oyuna daxil etməlidirlər. Robert Petrov. Mansur Limani topu itirdi. Minsk komandasının hücum başlayır. Qeyd edək ki, Minsk futbolçuları əks hücumda çox yaxşı təsir bağışlayırlar. Bu baxımdan da Azalın müdafiə xətti bugün bu amilə görə bir qədər diqqətli olmalıdır. Azalın müdafiəçisi Robert Petrov bu epizodda yaxşı oynayır. Ekranlarınıza gəlir. Bolqarıstan əsilli ancaq Makedoniya vətəndaşlığını daşıyan Robert Petrov. Diqqətlə izləyirik. Bu epizodda çox gözəl qərar qəbul etdi. Əks halda Minsk komandasının ən sərras futbolçusu, eyni zamanda komandanın kapitanı Andrei Razin topu başı ilə qapıya göndərə bilərdi.
Yine de dikkatli olmalıyız çünkü Minsk futbolcuları standart vaziyetlerden de yaxşı istifadə edirlər. Bu komanda hakkında reportajımızın gelişinde məlumat verəcəyəm. Hələ ki Minsk komandası topu yan xəttdən oyuna daxil edir. Cangir Həsənzadə çıxışda yaxşı oynuyor. Topu meydandan çıxartdı. İndi digər cinahdan Minsk futbolcuları digər cinahdan künc zərbəsini yerinə yetirəcəklər. Bəli, Minsk komandası son Belarus çempionatında indiyə qədər qazana bilmədi, nəticəni qazanıb Belarus çempionatında bürünc medal əldə edib və 3-cü yeri tutub. 2006-cı ildə yaradılıb bu komanda. Həmin illərə qədər müxtəlif adlar altında ancaq peşəkar futbol klubu kimi fəaliyyət göstərmir. Cangir Həsənzadə. Cangir Həsənzadə qapı qarşısına göndərilən topu tutdu. Ölkəmizin ən təcrübəli qapçılarından biri sayılır Cangir Həsənzadə və Minsk komandasının bu hücumu zamanı Həsənzadə topu tutdu. Hazal futbolçuları növbəti hücuma başlayırlar. İbakoe uzun ötürmə irəliyə doğru, ancaq orada Azalın futbolçularından heç kim yoxdur və top heç kimə dəyməyərək meydana tərk edir. Azal komandası başqa sözlə edəcək, bugün məhz UEFA-nın qəbul etdiyi Olimpik Şüvəlan adı ilə adlandıraq. Olimpik Şüvəlan ikinci dəfədir ki, tarixində ikinci dəfədir ki, Avrokuboklarda mübarizə aparır. Artıq Avroliqada bir dəfə yarışıb və Serbiyanın Vojvodina komandası ilə görüşdə, ki görüşün nəticəsinə görə növbəti mərhələyə vəsiqə qazana bildi. Və bu il Azal komandası Azərbaycan Premier Liqasında, Unibank Premier Liqasında 4-cü yeri tutdu. Buna baxmayaraq komanda Xəzərlənkəran komandasının Azərbaycan kubokuna yelənməsinə görə reqlamentə əsasən 4-cü yeri tutsa da Avro kuboklara vəsiqə əldə etdi. Və görə indi bu il Azal komandası Avro kuboklarda ən azı bir neçə mərhələ keçməyi hədəfləyir və bunun üçün ilk olaraq ilk maniyə məhz Belarusun Minsk komandasıdır və ilk olaraq məhz Minsk komandasını ilk mərhələdə adlamaq vacibdir. Bugün qeyd edim ki, ölkəmizin digər bir klubu Ağdamın Qarabağ komandası artıq Avro kuboklarda çox yaxşı oynamağı bacaran, indiyə qədər ölkəmizi bəlkə də Avro kuboklarda ən yaxşı təmsil edən və birdən-birə 3 mərhələ keçən, 2 il ardıcıl 3 mərhələ keçən Qarabağ komandası bugün ilkin təsnifat mərhələsində Ağdam futbolçularının ilk görüşlərini keçirəcəklər. Komandanın rəqibi Litvanın Banga komandasıdır və bu görüş Litvada keçirilir. Bakı vaxtı ilə saat 20:30-da bu görüşdən təxminən yarım saat sonra başlayacaq. Hələ Qidmə Azərbaycan kanalında siz canlı yayımda Azal Minsk görüşünü izləyirsiniz. Pius Ikedia top itirdi. İki dəqiqələrdən Azal komandası oyuna fəal başlayıb və hələ ki ərazi üstünlüyü məhz Azal komandasının tərəfində rəqibin heyətində yeganə legioner toplu idi 30 nömrəli futbolçu Tayma Soro və hazırda Sima Skinderis Minsk komandasının Litvalı legioneri qapçı topu oyuna daxil edib. Ancaq Minsk futbolçular topu itirirlər. Tərlan Xəlilov gözlə ötürmə Pius Ikedia, ancaq topu özündən bir qədər geri bıraxdı, yəni irəli bıraxdı və daha sonra Belarus futbolçuları topu ələ keçirdilər. Tiana Sono, Petrauskas 10 ötürməsi qeyri dəqiq alınır və Usim Endukanın müşahidi ilə Cangir Həsənzadə topa yələnir. Usim Enduka Azalın növbəti hücumu başlayır. Bir qədər diqqətli oynamaq lazımdır. İbakoe davrandı. Bir qədər irəli bırakmışdı, ancaq daha sonra dəqiq ötürmə verə bilmir komanda yoldaşına. Əlbəttə, nəzərə alsaq ki, Azərbaycan Premier Liqasında Azərbaycanda hələ ki mövsüm başlamayıb və Belarus çempionatında isə artıq kifayət qədər tur oynanılı. Bu baxımdan Azal komandasında belə halları görmək mümkün olacaq. Çünki çempionat hələ başlamadığından müəyyən heyətdə oyunçuların bir-birinə başa düşməsində problem ola bilər. Baxmayaraq ki, Azal heyətin kökünü qoruyub, saxlayıb. Bir daha qatladıram, hörmətli tamaşaçılar. Azal deyərkən bizi qınamayın. Çünki bu komandanın məhz adı Azaldır. Əvvəllər Olimpik Şüvəlan komandası adlanıb, ancaq UEFA, bir daha qeyd edim, UEFA-nın qaydaları belədir ki, UEFA komandaların, sponsorların adları ilə
beynəlxalq arenada çıxış etməsinə imkan vermir. Buna UEFA'nın reqlamenti imkan vermir. Və bu baxımdan da biz ki, Azal'ın əsas sponsoru məhz Azal konserinin hesab olunur və istənilən halda bu brand kimi qəbul olduğuna görə UEFA Azal'ın beynəlxalq yarışlarda məhz olimpik şüalan kimi çıxış etməsini istəyib və bugün də biz məcburi sürətdə Azal'ı olimpik şüalan kimi bu komandanı olimpik şüalan adlandıracaq. Agil Nəbiyev topu geriyə Cahangir Həsənzadəyə ötürdü. Cahangir Həsənzadə bir qədər inamsız oynayır və topu meydandan çıxartdı. Minsk futbolçuları topu yan xəttdən oyuna daxil edəcəklər. Bəli, erkən gol heç də pis olmazdı. Azal komandası buna çox can atır. Hətta bir dəfə bunun üçün imkan da oldu. Ancaq Viktor İbakoyi bir qədər gecikdi. Diara Sonu, Petrauskas. Qeyd edim ki, Minsk təmsilçisinin heyətində, futbolçuların nömrələrində bu oyunda dəyişikliklər edilib və onların adı rəsmi saytda qeyd olunan nömrələrlə deyil, digər vahidlərlə qeyd olunub. Bu baxımdan da bir qədər komandanın rəsmi saytının verdiyi məlumatla bu oyun arasında müəyyən tərəddüdlər yarandı. Qapıya doğru zərbə və Minsk komandası çox adi bir epizodda indi. Müdafiənin kobud səhvindən sonra hesabı açdı. Təəssüf! Qarşılaşmanın 11-ci dəqiqəsində Minsk oyunda hesabı açır. Çox təəssüf, indi Azal futbolçuları çox kobud səhvə yol verdilər və Minskin 2 nömrəli futbolçusu Igor Varankov fikir verin, heç kim ona mani olmur və topu birbaşa olaraq qapının uzaq küncünə göndərdi. Bu Azal üçün heç də yaxşı olmadı, çünki ilk dəqiqələrdən erkən qol buraxmaq əlbəttə ki, istənilən komandaya psixoloji cəhətdən təsir göstərir. Ancaq hələ ki, bütün mübarizə irəlidədir və mübarizə aparmaq lazımdır. Bu futboldur, hər şey 90 dəqiqə ərzində meydanda əll olunur. Ona görə də Azal futbolçuları gərək ruhdan düşməsinlər. Əlbəttə ki, müdafiənin çox kobud səhvi oldu və 11-ci dəqiqədə Igor Varankov, Niskin müdafiəçisi, mərkəz müdafiəçisi, heç kimin mani olmadığı halda topu qapıdan keçirtdi. 0-1 Minsk irəlidədir. Əlbəttə oyun təcrübəsi baxımından Minsk futbolçuları Azala nisbətən üstün durumdadır. Çünki bir daha xatırlarım, Belarus çempionatında hazırda ən qızğın vaxtı. Azərbaycanda isə bilirsiniz ki, çempionat payız yaz sistemi ilə keçirilir. Belarusda isə yaz yay sistemi ilə. Bu baxımdan da onlarda hazırda çempionatın yay fəsli olduğu üçün ən qızğın çağıdır. Yəni əlbəttə ki, hava şəraitinə görə Belarusda da məhz yaz-yay prinsipi ilə çempionat oyunları keçirilir. İkediya top topları yetirəcəklər. Pius İkediya. Robert Petrov ekranlarınıza gəlir. Azal komandasının Makedoniyalı futbolçusu. Və yenə də görürsünüz, çox adi bir vəziyyətdə Azal futbolçulara kobud səhvə yol verirlər. Minskin əks hücumu başlayır. Razin irəliyir. Cahangir Həsənzadə irəli çıxaraq topa yələndi. Və müdafiəçilər də bu episodda Razinə bir qədər mani olmağa çalışdılar. Azal komandasının bir qədər yaran müdafiə xətti ilə müdafiə xətti arasında müəyyən qədər boşluq və bu boşluqdan artıq bir dəfə Minsk futbolçuları var. Bir dəfə belə bir vəziyyətdən istifadə etsinlər. Qapı qarşısına ötürməyə, ancaq orada Azalın futbolçularından heç kim yox idi və hazırda Minsk komandası topu meydandan çıxarır. Küncdən zərbəni Azal komandası yerinə yetirir. Azalın uca boylu futbolçuları qapı qarşısına gəlirlər. Pius İkediya yerinə yetirəcək kimdən zərbəni. Kediya topu qapı qarşısına göndərir. Qapıya doğru zərbə və gol! Gol! Hesab bərabərləşir. 14-cü dəqiqə və hesab bərabərləşir. Viktor İbakoyi erkən gol Azal komandasından da gəldi. Heç 4 dəqiqə keçmədi ki, Azal hesabı bərabərləşdirir. 1-1
Ehsen Azal ruhtan düşmedi ve derhal da hesabı beraberleştirdi. Victor Ibakoy indi ona fikir verilen. Tanrı'ya teşekkür etti bu episode göre ve Azal futbolcuları 14. dakikada 17 numaralı futbolcuları Victor Ibakoy'un goluyla bir daha izleyeceğim episodu. Ibakoy'un zerbesi ve top kapıdadır. Güzel bir gol izledik Ibakoy'da. 1-1 ve bunun ardı gelmeliydi. Bunun ardı gelmeliydi. Biz buna inanırız. Mis komandasının müdafiye hattında boşluğu yaranır. Gayda pozuntusu sarı verege 20 numaralı futbolcuya gösterilir. Görüşte ilk sarı verege. Artyom Rahmanov. Ve Azal cərimə zərbəsi yerinə yetirəcək. Növbəti qolu vurmaq olar. Niyə də olmasın? Bu əsl imkandır. 10-cu dəqiqə Varankov və 14-cü dəqiqə Viktor Ibakoy. Artyom Rahmanov rəqibin 20 nömrəli futbolçusu sarı vərəqə aldı. Görüşdə ilk sarı vərəqədir və Mansur Limani yerini yetirəcək. Uzaqdan yaxşı zərbələri var bu futbolçunun. Albaniyalı oyunçudur Azal komandasının Albaniyalı futbolçusu. Geydək Azal daha bir Albaniyalı futbolçunu transferdir. Bu bərdə bir qədər sonra qapıya doğru zərbə və qapçı yerindədir. Minskin qapçısı Simas Skinderis, Mansur Limani'nin bu zərbəsindən sonra topa yelendi. Ekranlarınızda Skinderis'di. Ve Skinderis topu kuvvetli zərbeli ileriye doğru vurur. 1-1. Olimpik Şüvalan Minsk görüşünde hesap beraberdi. Bu gol Azal komandasını mütləq ruhlandırmalıdır. Ancak elbette ki müdafiədə kobud səhvlərə yol vermemen şartıyla imkan vermek lazım değil ki. Məhz Azal'ın müdafiə xəttində. Yəni həmin gol məhz dərs olmalıdır Azal komandasının futbolçularına və bir daha onlar belə səhvlərə yol verməməlidirlər. Erkən qollarla başladı qarşılaşma. 10 və 14-cü dəqiqələrdə Varankov və Viktor Ibakoy'un qolları ilə oyunda bərabərlik var. 1-1. Minsk futbolçuları topu yan xəttdən oyuna daxil edirlər. Petrauskas. Varankova top çatmadı. Bununla belə Minsk komandasının hücumu devam edir. Yevgeni Lashchenkov. Ve Usim Enduka. Azal'ın təcrübəli futbolcusu. Nigeria legioner topu meydandan çıxarır. Artık Azal komandası demiyorlar ki, evveler hatta IMMK adıyla Azerbaycan şempionatına çıxış edən dövrdən Usim Enduka Azal'ın niyetindedir. Ve Azal'da çıxış edən legionerler arasında ən stajlı legionerdir. Demək olar ki, komanda yaranandan bəri Usim Enduka Azal komandasında çıxış edir. Bir ara milli komandaya da cəlb olunurdu Usim Enduka və hazırda da onu milli komandaya namizədlərdən hesab etmək olar. Çox etibarlı müdafiəçidir. Mərkəz müdafiəçisi. Ancaq dayaq yarım mərkəz mövqeyində de oynaya bilir. Petrauskas. Hələ ki, miski niyyətində ən fəal oyunçulardan biri kimi qeyd etmək olar bu futbolçunu. Sashchenko, Varankovun zərbəsi tez-tez hücuma qoşulur. Miskin 2 nömrəli futbolçusu və Varankovun zərbəsindən sonra top qapının üstündən açdı. Kırjakulis, Pius Ikedia, Ritus Kırjakulis, Azal komandası niyyətində Litvalı futbolçu. Onunla beraber Gvidas Yushka da Azal'a transfer olunmuştu. Ancak Azal komandasının dedim ki en serbest oyuncusuydu Gvidas Yushka. Bununla belə Azal bu futbolcu ile müqavilənin müddətini artırmadı. Ve nəticədə Yushka hazırda bu klubun heyətində deyil. Mansur Limani. Bununla belə Azal baxmayaraq ki bir qədər transfer dövründə o qədər də fəal deyildi. Hər halda heyətinə iki futbolcu cəlb edə bilib. Bunlardan biri Albaniya yığmasının üzvü Bukuku, Elvin Bukuku və digəri isə Serbiyalı müdafiəçidir. Daha doğrusu Bosniyalı müdafiəçi. Branislav Arsenyeviç. Ötən dövrün Bosniyanın ən yaxşı, Bosniya çempionatının ən yaxşı müdafiəçilərindən biri hesab olunub. Ancaq bu futbolçuların heç birinin sifariş olunması mümkün olmuyor. Biz bu oyundan əvvəl komandanın rəsmiləri, baş məşqçiləri də baş məşqçilərlə də
kısaca söhbət etdik və komandanın rəsmiləri bildirdilər ki, dünən gecə saatlarına qədər hətta onlar oyunçunu sifariş etmək istəyiblər. Bununla belə məsələ heç də Azal'la bağlı deyil. Söhbət Bosniya Futbol Federasiyası ilə bağlıdır. Məsələ burasındadır ki, hər bir futbolçunun hər hansı klubdan digərinə keçidi transferi zamanı həmin ölkənin futbol federasiyasından bu futbolçunun transfer vərəqi gəlməlidir. Bu əsas sənəddir digər komandaya keçmək üçün. Və həmin transfer vərəqəsi dünən gecə saatlarına qədər, saat 3-ə qədər AFF-ya, Azərbaycan Futbol Federasiyaları Asosiasiyasına gəlib çıxmadığı üçün bu futbolçunu UEFA-nın Avroliqa oyunlarına sifariş etmək mümkün olmayıb. Ancaq əlbəttə ki, yəqin ki, təkrar oyuna qədər, əgər reqlament imkan verərsə, bu oyunu Azal komandası, şu an komandası sifariş edəcək. Bilirsiniz ki, hər mərhələdə bir yeni oyunçunun sifariş edilməsinə imkan verilir. Əgər inşallah Azal komandası növbəti mərhələyə vəsiqə qazanarsa, o zaman Albaniyalı futbolçu Ervin Bulkunun da sifariş edilməsinə imkan yaranacaq. Çünki hər iki futbolçu təcrübəli oyunçulardır və onların Azal komandasına xeyri ancaq və ancaq xeyri dəyə bilər. 20-ci dəqiqə, hətta 21-ci dəqiqə Olimpik Şüvalan Minsk qarşılaşmasında hesab 1-1-dir. Üsim Enduka top oyuna daxil etdi. Krastovçev ancaq top Belaruslu futbolçuya deyərək qapçı Simas Skinderisin üzərinə doğru getdi. Litvalı qapçıdır Simas Skinderis. Və qeydim ki, rəqibin heyətində olan tək tük legionerlərdəndir. Üç legioner var Minsk heyətində, onlardan da biri Simas Skinderisdir. Petrauska, Skinderis və Tiara Son. Varankov. Yenidən top Varankovdadır. O topu cinaha doğru göndərdi. Yevgeni Lashenkov. Oyundan kənar vəziyyət, oyundan kənar vəziyyət. Yan xət hakimi bir qədər gec də olsa bu vəziyyətə reaksiya göstərdi və Minsk komandasının hücumu zamanı offside qeydə alındı. Masur Limani. Sonun təkrarını izləyirik və doğrudan da top ötürülən anda Minskli futbolçu oyundan kənar vəziyyətdə idi. Suayr Benahu, Terlan Xəlilov gözəl ötürmə və indi əlbəttə ki, bir qədər sürət olsaydı Enyo Krastovçevdə, Balqarstanlı futbolçu da o 100% qapçıya təkbətək qalacaqdı. Ancaq əlbəttə ki, Terlan Xəlilov ötürməni çox gözəl etmişdi 7 nömrəli futbolçumuz. Ancaq bir qədər sürətli ötürmə oldu. Hər şey yaxşı fikirləşmişdi. Razin. Razin ötürməsi Usim Enduka topu ilə keçirir. Terlan Xəlilov, Zuayr Benahu. Terlan Xəlilov qarşısındakı futbolçudan sıyrıla bilmir. Zuayr Benahu yerə yıxılıb. Hakim bildirir ki, o mübarizəni davam etdirməlidir. Azal komandası topu yan xəttdən oyuna daxil edir. Mansur Limani uzun diaqonal ötürmə Pius Ikediya topladı. Ritus Kırjakulis, Ikedia, Benahu, komanda yoldaşı ona başa düşmədi. Minsk komandasının hücumu başlayır, yenə də diqqətli olaq müdafiədə. Dimas Sashenko. Top meydandan çıxdı, Minsk futbolçuları topu yan xəttdən oyuna daxil edirlər. Növbəti ötürmə, müdafiəçilər az qala səhvi yol verəcəkdir, ancaq daha sonra digər futbolçu komandamızda. Biz komanda yoldaşını soğurtaladı. Zuayr Benahu. Hələ ki, Benahu'dan biz o qədər də fəallıq görmürük. Azalın liderlərindən biridir. Terlan Xəlilov. Benahu, gözəl ötürmə. Robert Petro. Petro topla irəliyir. Qapı qarşısında ötürməsini verir ancaq. Skinderis. Skinderis vaxtında irəli çıxdı və topu tutdu. Çox gözəl hücum idi. Belə hücumları test etmək lazımdır. Futbol sevərlər də yaxşı bilir ki, Zuayr Benahu'nun məhz belə oyunu oxumağı, futbol dilində desək oyunu oxumağı var və məhz belə ötürmələrlə tez-tez cinah müdafiələrini, cinah yaran müdafiəçilərini hücuma, zərbə mövqeyinə çıxara bilər. Qeyd edək ki, Petrov özü də topu çox yaxşı ötürmüşdü və sadəcə olaraq Eno Krastovçev bir qədər sürətli olmalıdır. Bugün əslində start heyətində Elşən Məmmədovun Azalın yeni transferi, təcrübəli hücumçu Elşən Məmmədovun əvvəlcədən
müxtəlif mətbuat orqanlarında əsas heyətdə meydana çıxacağı söylənilirdi, bildirilirdi ancaq əlbəttə ki hər şeyi baş məşqçi müəyyənidir. Nazım Süleymanov təcrübəli Enio Krastovçevə hücum xəttində yer verir. Ancaq ola bilər ki oyunun gelişində Krastovçev digər oyunçularla, digər hücumçularla konkret olaraq Elşən Məmmədovla da əvəzlənə bilər. Daha bir aparıcı futbolcu hansı ki onun Azalda qalıb qalmayacağı sual altında idi. Söhbət Gürcistanlı futbolcu Mübzar Kivirtiyadan gelir. O da bugün əsas heyətdə yoxdur. Petrov, Petrovun ötürməsi Skinderis və top meydandan çıxır. Güclən zərbə. Azal komandası get-gedə təzyiqini daha da artırır. Petrov çox gözəl fikirləşmişdi. Krastovçevə ötürməsi ancaq müdafiəçilər son anda özlərini yetirdilər və indi Azal komandası yenə küçdən zərbə ilə top oyuna daxil edəcək. Rəqib komandanın baş məşqçisi Vitali Tarakanov ekranlarınıza gəldi. Bir gol artıq biz küçün zərbəsindən sonra vurmuşuq. İstərdik ki, ikincisi də olsun. Top kapı qarşısına göndərilir. Skinder istiləri çıxaraq yumruqları ilə topu uzaqlaşdırır. Top Azal komandasındadır. Kapitan Nəbiyev. Tərlan Xəlilovla oynayır. Xəlilov diagonal ötürməsi Pius Ikeydi istiqamətinə ancaq Minsk futbolçuları topa gələndilər. Azal komandası pressing tətbiq edir. Igor Varankov. Aleksandr Savichko. Lakin futbolçularımız topu rəqibdən alırlar. Növbəti təhlükəli hücum indi ancaq Krastovçev. Krastovçev. Hələ ki onun oyuna alınmayıb. Alınmır və Nazım Süleymanovu çox həyəcanlıdır. Ölkəmizin vaxtı ilə ən məşhur futbolçularından biri olmuş. Hazırda isə məşqçi kimi kariyerasını davam etdirən və Olimpik Şuralan komandasının baş məşqçi işləyən Nazım Süleymanov. Azərbaycanda vaxtı ilə Xəzər Lənkəran komandasında işləyib, klub səviyyəsində milli komandada baş məşqçi vəzifəsini icra edib müəyyən müddətdə, çox qısa müddətdə hazırda isə artıq 3-cü ildir ki Azal komandasının baş məşqçidir. Və onun rəhbərliyi altında paytaxt futbolçuları heç də pis çıxış etməyiblər. Azalın növbəti hücumu yenə rəqibdən topu alırıq və bu dəqiqələrdə qol vurmaq lazımdır. Əgər belə vəziyyətlərdə Azal topa yenilirsə, əks hücumlar üçün yaxşı imkan yaranır. Ancaq futbolçularımız sadəcə olaraq hücumları sona çatdıra bilmirlər. Diqqətli olaq, əks hücum. Qapı qarşısına ötürmə, ancaq Cahangir Həsənzadə. Orada yalnız və yalnız Cahangir Həsənzadə var və Həsənzadə təcrübəli qapçı topa yenilir. Tərlan Xəlilov. Mansur Limani. Mərkəzdə çox böyük həcmdə iş görür bu futbolçu. Hücumların qurulmasında çox fəal iştirak edir. Eləcə də elə hücumların, rəqib hücumlarının dəf olunmasında da. Zuhair Benahu. Benahu. Çox gözəl ötürmə. İbakoyi. Qapçını alır ancaq oyundan kənar vəziyyət var. Oyundan kənar vəziyyət var indi. İbakoyiyə hakim sarı vərəqə də göstərə bilər. Ancaq bu episodda İbakoyini hakim bağışladı. Bu vəziyyətdə artıq hakim işarəsini vermişdi. Görünür İbakoyini bir qədər hakimin fikrini eşitmədiyinə görə. Bəli, top ötürülən halda cüzi. Cüzi. Mən deyərdim ki, burada bir qədər mübahisə etmək olar hakimin bu qərarı ilə. Çox cüzi. Cüzi bir fərqlə. Olsa-olsa çox cüzi fərqlə İbakoyi oyundan kənar vəziyyətə düşmüşdü. Ancaq bir daha qeyd edirəm. Bu qərarla mübahisə də etmək olardı. Hər halda hakimin qərarına hörmətlə yanaşaq. Azalın futbolçusu hazırda zədələnib. Tibbi yardım briqadası meydana daxil olur və bu dəqiqələrdə hörmətli tamaşaçılar bir daha qeyd edim ki, Litvada Banga Qarabağ görüşü başlamalıdır. Ölkəmizi Avroliqada təmsil edən digər klubumuz Qarabağ komandası saat 20:30-dan itibarən səfərdə Banga klubu ilə qarşılaşır və həmin oyundan da informasiyalar gələrsə biz canlı yayında sizə məlumatlar verəcəyik. Hələ ki səhv etməmsə Zuhair Benahudur hazırda yerə yıxılan futbolçu.
ona tibbi yardım gösterilir. Zuhair Binahu xərəkdə meydana tərk edir. Çox istərdik ki, bu futbolçu mübarizəni davam etdirsin və onun zədəsi ciddi olmasın. Fasilədən istifadə edərək Nazim Süleymanov bir sıra futbolçularına təlimatlarını verir. Bəli, hələ ki, Azal komandasının oyunu o qədər də pis təsir bağışlamır. Komanda əlbəttə bunu nəzərə almaq lazımdır ki, hazırlıq cəmi 20-25 gündür ki başlayıb. Futbolçular istirahətdən yenicə qayıdıblar. Əvəzində isə Belarus komandası Belarus çempionatında ən qızğın vaxtında daha çox oyun təcrübəsinə malikdir. Bununla belə Azal futbolçuları ilk qoldan sonra ruhdan düşmədilər və Viktor İbakoyunun gözəl qolu sayəsində hesabı bərabərləşdirdilər. Artıq növbəti qolu və qolları vurmaq lazımdır. Təkrar oyun üçün yaxşı nəticə qazanmaq istəyiriksə, mərhələni keçmək istəyiriksə, mütləq bu oyunda ən azı 3-1 hesabı ilə Azal qalib gəlsə, növbəti oyun üçün əlbəttə mərhələ keçmək şansı daha çox olar. Mərhələ keçmək imkanı daha çox olar. Sima Skinderis topladı. Zuhair Binahu meydana qayıdır və bu futbolçu mübarizəni davam etdirəcək. Tiara Sono cinaha doğru effektli ötürməsi. Petrauskas Yevgeni Lashenkov'la oynadı. Lashenkov, Varankov top itirir. Ancaq İbakoy bir qədər gecikdi, daha sonra qaydanı pozur. Topu qəbul etməkdə gecikdi Viktor İbakoy və bu vəziyyətdə hakim Olimpik Şualan komandasının qapısına cərimə zərbəsi təyin edir. Eləmiş olduğu kimi standart vəziyyətdə komandasının kapitanı yerini yetirir. Bu dəfə də o yerini yetirəcək. ...32. dəqiqə gedir. Olimpik Şuvalan Minsk görüşündə Avroliqanın birinci təsnifat mərhələsinin qarşılaşması. Şuvalan qəsəbəsindəki stadion tam olaraq doludur. Azarkeşlər bugün Azalın uğurlu çıxış edəcəyinə inanaraq məhz bu arenaya gəliblər. Qapıya doğru zərbə və Cangir Həsənzadə top dirəyə dəyir. Cangir Həsənzadənin kobud səhvi az qala Azal üçün çox pis nəticələnə bilərdi. Qapıya doğru Aleksandr Savichko zərbə indirdi. Cangir topu tutmağa yaxın idi ancaq bir qədər. Kobud oynadı, kobud səhvə yol verdi və nəticədə digər bir rakursdan izləyirik hazırda. Və az qala top, ikinci top Olimpik Şuvalanın qapısına vurulacaqdı. Müdafiəçilərimiz topu uzaqlaşdırırlar. İbakoy. Zuhair Binahu, Binahu'dan gözəl hərəkətlər izləyirik. Bir qədər fiziki hazırlığında müəyyən problemlər var. Yəni qaçışında da hiss olunur. Tam olaraq görünür oyuna hazır deyil. Bununla belə əzimkar mübarizə aparır. İbakoy'un ötürməsi qapçı Simas Skinderis. Topa yələndi. Daha sonra Minskin hücumu başlayır. Ancaq top meydandan çıxır. Out. Azərbaycan təmsilçisinə indi. Ritus Kırjiakis. Hələ ki, biz futbolçuların Kırjiakisin cinahında və hücumu ancaq mən qeyd etmək istəyirəm. Elə Petro hücumlar gəlmir. Ümumiyyətlə, oyunda üstünlük Olimpik Şuvalanın tərəfindədir. Rəqibin hücumları isə daha çox əks həmlələrə hesablanır. Yəni, əgər meydanın mərkəzində Olimpik Şuvalan futbolçuları topu itirirlər və daha sonra Minskin əks hücumu başlayır. Bu zamanda onlar daha çox mərkəzdən hücuma meyil edirlər. Əlbəttə, bugün paytaxtımızda da hava çox istidir. Təxminən 30-35 dərəcə isti var və belə havada şübhəsiz ki, belə isti havada mübarizə aparmaq da xeyli çətinləşir.
Out. Minsk futbolcuları yerine getirirler. Minsk. Komandası. Evet, Posta Vetmekanı ülkesini Belarus'u temsil edir ve bir iki vaktiyle Sovyet İttifakı döneminde bütün bu ülkeler, bütün sahalarda, futbol sahalarında da birbiriyle bağlıydılar ve yeri gelmişken Minsk komandasının idman direktörü Alekseyeviç vaktiyle Neftçi komandasının şerefini koruyor. Aslında tokuşma oldu ve neticede Agil Nebiyev şu alan komandasının kapitanı hazırda yüngül cezalandırılıp ve meydan sahipleri cereme zerbesini yerine getirdi. Ve cereme zerbesini meydan sahiplerinin lehine verir. Enduka. Mansur Limani. Krastovchev. Pius Ikedia. Ikedia hala ki topu özünde saklayır. Çok süratli bir futbolçudur. Ibakoye. Usim Enduka. Agil Nebiyev. Top meydandan çıkır. Hakimin kararı. Hakim bildirir ki Minsk komandası altı yerine getirmeli. Razin. Ancak Agil Nebiyev özünü getirdi ve topundaki futbolcuya çatmasına imkan vermiş. Minsk'in hücumu. Razin. Balakov topu bıraktı. Müdafiçilerimiz topu uzalaştırmaya çalışırlar. Kapitan Razin. Razin'in nöbet ötürmesi. Kurjakis yaxşı oynadı. Bosları yeniden topa yenilirler. Savichko. Oyundan kenar vəziyyət. Oyundan kenar vəziyyət. Yarasono oyundan kenar vəziyyətdəydi. Hakim dərhal bu vəziyyətə reaksiya bildirdi. Və açıq aşkar offside qeyd alındı. Vitus Kurjakis. Pius Ikedia. Mansur Limani. Limani merkeze topa yelenir. Viktor Ibakoy'un boş olduğunu gördü. Ibakoy. Robert Petrov'la oynuyor. Petrov. İki sert gruplar demek olar ki. Yarı müdafiye ve müdafiye hattında Minsk futbolcuları. Ve demek olar ki bütün güveni məhz hazırda müdafiyeye yöneldiler. Terlan Halilov. Ibakoy. Bir kadar oynamak lazımdı. Krastovchev. Krastovchev hele ki heç neyle yatta kalmıyor bu görüşte. Krastovchev'in ötürmesi. Pius Ikedia. Tehlikeli hücum olabilir. Ikedia cermenize takılır. Ötürmesi zərbe ve top kapının yanından geçti. 100%'li gol epizodunu indi. Olimpik çuya alan futbolcuları elden verirler. Zuhair Benahu'dan belki de bunu doğrudan da hiç kim gözlemirdi. Açık aşkar boş bir vəziyyətdeydi ve topu sadece olarak kapıya göndermeye kalırdı. Boş bir vəziyyətdəydi. Ikedia'nın çok güzel ötürmesini qeyd etmək lazımdı ve boş kapıya topu göndərə bilmir. Çok təəssüf. 38-ci dəqiqədə Olimpik Şualan ikinci topu Minsk'in kapısına vura bilərdi. Vurmağa borcluydu mən deyərdi. Borcluydu bu epizodda Benahu. Komandanın lideri kimi fərqlənməyə borcluydu. Təəssüf. Futbol məhz belə vəziyyətlərinə görə əbəs yerə dünyada idmanın şahı sayılır. Bəzən elə vəziyyətlər olur ki, heç futbolçunun özü də inanmır ki, bu vəziyyətdə necə qol vura bilmədi. Necə ki, bir qədər əvvəl Zuhair Benahu təxminən eyni durumdaydı. Bərabərlik davam edir. 1-1. Və birinci isə yavaş-yavaş sona yaxınlaşır. Ve ilk hissenin sonunda bu gol azala hava su kimi lazımdır. Çok təəssüf Zuhair Benahu.
elverişli bir imkandan istifade edebilmedi. Bu gol hem diğer tüm Minsk'te çok çok efektli de yararabilirdi. Fikir verin rakip futbolçular necə əzimkarcasına mübarizə apararlar və mən xüsusilə Varankovu fərqləndirmək istərdim. Varankovun əslində mərkəz müdafiəçisi kimi oynadığı qeyd olunmuş, ancaq Varankov hazırda mərkəz yarı müdafiəçisi kimi oynayır. Hücumlara da tez-tez qoşulması ilə seçilir. Yevgeni Vlaşenkov və Agil Nəbiyev kapitan topu meydandan çıxartdı. Küncdən zərbə Minsk yerini edəcək. Tarakanov yenidən ekranlardadır. Minsk komandasının baş məşqçisi. Razin olduğu kimi standart vəziyyətləri təcrübəli yerinə yetirir. Minsk kapitanı birbaşa olaraq bu da kapı karşısına gönderilmedi. Rizin topladı. Savichko. Təhlükəli bir epizod. Kapıya doğru zərbə və Cangir Əsənzadə. Cangir Əsənzadə bu epizodda Azalı qoldan xilas etdi. Cangir Əsənzadə Əhsən təcrübəli qapçımız doğrudan da bu epizodda komandamızın dadına çatdı. Vəziyyət idi. Oyunlar vəziyyət yox idi. Son zərbəndən sonra qapıda kesinə imkan vermədi. Bol təbəkləsində zəngindir. İlk yarı çox maraqlı keçir və iki də bir-birlik bərabərlik davam edir. Rəqibin standart vəziyyətləri çox təhlükəlidir. Əks hücum təşkil etmək olar. Pius Ikedia ancaq yenə Razin etibarlı oynayır kapitan. Hakim oyunu devam ettirir. Qayda pozuntusu yoxdur. Vasilyuk. Roman Vasilyuk. Terlan Xəlilov. Ona imkan vermədi irəliyə getməyə. Xəlilov. Krastovçev ilə oynayır. Krastovçev. Və Krastovçev oyundan kənar vəziyyətdə idi. Hakim bildirir ki, offside də qeydə alınır bu epizodda. Enyo Krastovçev. Olimpik Şualan komandasının Balqaristanlı futbolçusu. Birlikdə izləyirik bu epizodu və yenə də cüzi bir fərqlə Krastovçev oyundan kənar vəziyyətdədir və mən deyərdim ki, Minsk futbolçuları xüsusən belə vəziyyətlərdə çox mahircəsinə süni oyundan kənar vəziyyət yarada bilirlər, təşkil edə bilirlər. Bu onlar sonu qədər çətinlik törətmir. Krastovçev istiqamətini ötürmə. Krastovçev indi öz məharətini göstərməlidir. Ən azı topu meydanda saxlamalıdır. Bunu bacarır. Bir qədər geriyə çəkilir. İndi ona kömək lazımdır. Pius Ikedia. Ikedia. Benahu. Ibakoyi. Ibakoyi hücumun cinahını dəyişir. Ancaq yenə də Petrauskas cinah. Müdafiəçisi. Yaxşı oynadı. Azalın hücumu davam edir. Ibakoyi. Limani. Kırjiakis. Yenə də Minsk futbolçuları yarı müdafiə müdafiə xəttində iki güclü sədd yaradıblar. Və bu xəttləri keçməyə qədər də çətin deyil. Asan deyil daha doğrusu. Limani. Benahu. Enduka. Ibakoye. Pius Ikedia cinaha yönetmeye lazım hücumlara. Cinaha çünkü Ikedia ve Petrov çok fealcasına hücuma koşulurlar. Böyle. Benahu. Krastovçev gözel ötürmə. Benahu. Son anda müdafiəçi özünü yetirdi. Ancaq çox yaxşı fikirləşmişdi indi Olimpik Şualan komandası bu hücumu. Xüsusilə Benahunun ötürməsini qeyd etmək lazım. Ani. Ibakoye. Ibakoye. Çox gözəl ötürmə ancaq Xəlilov. Xəlilov topu özündə saxlaya bilmir.
Tellan Xeylov əgər topa yelənsəydi, açıq-aşkar qapıcı ilə təkbətək qalacaqdı. İzləyirik. Burada oyundan kənar vəziyyət yox idi. Oyundan kənar vəziyyətdən söhbət belə gedə bilməzdi. Və Tellan Xeylov çox yaxşı imkandan yararlana bilmədi. Offside. Minsk futbolçuları hücum zamanı oyundan kənar vəziyyətdə idilər. Hakim oyunu saxladı. Cərimə zərbəsini meydan sahibləri yerinə yetirəcəklər. Birinci hissənin son dəqiqəsi. Olimpik Şualan Minsk görüşündə hesab bərabərdir. 10-cu dəqiqə Varankov, 14-cü dəqiqə Viktor İbakoy'nun qolları ilə bərabərlik davam edir. Xəlilov, ancaq Xəlilov topu meydanda saxlaya bilmir. Bir dəqiqə əlavə olmuş birinci hissənin əsas vaxtına. O qədər də böyük fasilə olmamışdı. Və cərimə zərbəsi. Mansur Limani komanda yoldaşlarının irəli getməsini istəyir. Albaniyalı futbolçu yerinə yetirəcək standart vəziyyəti. Top Minsk komandasının oyunçusunun əlinə dəymişdi. Mansur Limani azalan uca boylu futbolçuları rəqibin cərimə meydançasına doğru gəlirlər. Limani ancaq bir qədər inamsız ötürdü. Bir qədər inamsız ötürdü topu. Əlbəttə ki, daha yaxşı yerinə yetirmək olardı bu cərimə zərbəsini. Ancaq Limani bir qədər inamsız oynadı. Aqil Nəbiyev əlavə olunmuş dəqiqə gedir. Birinci hissədə və hesab bərabərdir. İkediya. Və beləcə ilk yara başlatır örmək tamaşaçılar. İlk 45 dəqiqə yekunlaşdı Olimpik Şualan Minsk qarşılaşmasında. İdman Azərbaycan telekanalında canlı yayımlanan görüşdə Avroliqanın birinci təsnifat mərhələsinin oyununda hələ ki hesab bərabərdir. 10-cu dəqiqə Varankov hesab açdı Minsk komandasının futbolçusu və qarşılaşmanın 14-cü dəqiqəsində bundan 4 dəqiqə sonra topu başlar qapıya göndərək bərabərləşdirdi. Bir hörmətli tamaşaçılar. Hörmətli tamaşaçılar, Şüvəlan qəsəbəsindəki stadiondan İdman Azərbaycan telekanalının canlı yayımı davam edir. Olimpik Şüvəlan, Minsk komandalarının görüşü Avroliqanın birinci təsnifat mərhələsində ilk oyun və birinci hissədən sonra hesab bərabərdir 1-1. Görüşün 10-cu dəqiqəsində Minsk komandasının 2 nömrəli futbolçusu Varankov hesabı açdı və qarşılaşmanın 14-cü dəqiqəsində bundan 4 dəqiqə sonra Olimpik Şüvəlan komandası İbakoy'nun qolu ilə hesabı bərabərləşdirir. Hörmətli tamaşaçılar, bir xəbəri, bir şat xəbəri sizlərə çatdırmaq istəyirəm. Qeyd edim ki, Olimpik Şüvəlan komandası ilə bərabər ölkəmizin digər təmsilçisi Qarabağ komandası. Bugün səfərdə Banga komandası ilə qarşılaşır və orada Qarabağ futbolçuları hesabı açıblar. 1-0 Qarabağ irəldədir. Bəli, Qarabağ komandası hesabı açıb. Hazırda səfərdə Banga ilə görüşdə Ağdam futbolçuları 1-0 hesabı ilə irəldədirlər. Sizin izlədiyiniz görüşdə isə Olimpik Şüvəlan Minsk qarşılaşmasında hazırda ikinci hissə başlayacaq. İkinci hissədə komandamıza, futbolçularımıza, eləcə də səfərdə mübarizə aparan Qarabağ komandasına uğurlar arzulayırıq və inanırıq ki, bugün hər iki klubumuz, həm Olimpik Şüvəlan, həm də Qarabağ futbol sevərləri, azarkeşləri sevindirəcəklər. Şüvəlan qəsəbəsindəki stadiona bugün 4 minə yaxın azarkeş toplaşıb və onlar ikincisi də
Olimpik Şüvalan komandasından yaxşı, baxımlı oyun gözləyirlər. Komandamız meydanda ağ geyimdə oynayır və heyətimiz belədir. Kapının Cahangir Əsənzadə qoruyur. 12 nömrəli futbolçu 2 Robert Petrov, 3 Usimen Duka, 5 Agil Nəbiyev komandanın kapitanı, 6 Litus Kırcıyakulis, 7 Terlan Xəlilov, 11 Zuhair Benahu, 17 Viktor İbakoye, 20 Mansur Limani, 23 Pius Ikedia və 24 Enio Krastovçev. Minsk komandasının heyəti belədir. Qapını Simas Skinderis qoruyur. 1 nömrəli futbolçu 2 Igor Varankov. Beş Aleksandr Saşuka, altı Andrei Razin, yedi Diamis Saşkeya, on Roman Vasilyuk, on bir Yevgeni Plaşenkov. Bəli, Olimpik Şüvalan komandasında ikincisi de değişikliği var. Enio Krastovçev, ben birincisi de qeyd etmişdim, futbolçu o kadar da inamlı təsiri bağışlamırdı ve ikincisi de Nazim Süleymanov meydana Elşən Məmmədovu bırakıp təcrübəli futbolçunu. Bəli, indi stadionda da elan olunur ki azarkeşlərin də reaksiyasından hiss etdiniz yəqin ki Qarabağ komandası Banga ilə görüşdə 1-0 irəlidədir. Rəqibin heyəti ilə sizə tanış etməyə davam edirəm. Yevgeni Vlaşenkov 11 nömrəli futbolçu, 18 Dimitri Saşiroki, Saşkoroviç, 20 Artyom Rahmanov, 30 Taymasoro və 79 Jonas Petrauskas, Minsk komandasının baş məşqçisi Vitaliy Tarakanovdur. Haqqında məlumat verim. Bu qarşılaşmanı bu hücum başa çatsın, ancaq Pius Ikedia bu vəziyyətdə bir qədər inamsız oynadı. Andres Teymanis'in Litvadan olan hakimlər briqadası idarə edir. ...48. dəqiqə... Olimpik Şüvalan Minsk görüşü və hesab bərabərdir 1-1. Minsk komandasının qapıçısı Simas Skinderis hazırda topu oyuna daxil edəcək. Minsk komandası Belarusun bu qədər də stajlı klublarından deyil. 2006-cı ildə yaradılıb bu komanda, bəlkə də çoxları bu komandana Belarusun dünya çapından Dinamo Minsk klubu ilə səhv sala bilər, ancaq dedim ki bu komanda Dinamo Minsk yox, məhz Minsk adlanır və komanda 2006-cı ildə yaranıb, indiyə qədər ən yaxşı nəticəsi məhz ötən mövsüm olub. Ötən mövsüm Belarus çempionatında 3-cü yeri tutub və bürünc medal qazanıb, nəticədə Avroliqada Belarusu təmsil etmək hüququna. Komandası keçiriz bir rəqib deyil, bu komanda ilə oynamaq olar. Oyunlarımızın da bir neçə epizodda bu komanda ilə görüşdə ikisi də futbolçularımız heç də pis təsir bağışlamadılar. Bir neçə epizodda gol vurmaq imkanlarımız oldu, ancaq həmin epizodlardan istifadə edə bilmədik ki. Zuhair Benahun ötürməsi dəqiq deyil, Tiara Sono, ancaq top itirilir. Zuhair Benahu qapıya doğru zərbəsi, top rəqib futbolçuya dəyərək meydandan çıxır və küncdən zərbəni indi Olimpik Şüvalan futbolçuları yerinə yetirəcəklər. İlk hissədə məhz künc zərbəsindən sonra Usim, daha doğrusu Viktor İbakoy'nun qolu ilə hesabı bərabərləşdirdik. Zuhair Benahu çox gözləyirlər. Benahu qapıya doğru zərbəsi və top qapçıdan sonra meydandan qapçıya dəyərək meydanı tərk etdi. Simas Skinderis topa son olarak toxunan futbolçuydu ve hazırda yeniden futbolçularımız küncdən zərbəni yerine getirirler. Futbolun təkrarını da izledik. Yeniden Benahu. Benahu'nun ötürməsi Tiara Sono. Minsk futbolçuları hazırda müdafiə olunmaqla məşğuldular. Daha çox ikisi de məhz onlar əks hücumlara bel bağlayırdılar. Bu dəfədə yəqin ki ikincisi de Minsk komandası onu müdafiədə keçirəcək. Ikedia ötürməsi dəqiq alınmır, top meydandan çıxır. Bəzi azərkeşlər, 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 bəzi azərkeşlər
olan Basilikun ötürməsi alınmadı. Top yenidən Olimpik Şüvəlandadır. Mansur Limani ilk yarının da 45 dəqiqənin də ən fəal oyunçularından biri idi. Pius Ikediyə. Daha çox çalışmaq lazımdır ki, mərkəzdən komandamız hücumlar qursun. Çünki ilk hissədə də biz görürdük ki, mərkəzdən qurulan hücumlar zamanı rəqib çox çətinlik çəkirdi. Ikediyə öz sürəti hesabına bir dəfə çox gözəl hücum təşkil olundu və onun ötürməsindən sonra Zuhair Benahu topu boş qapıya göndərə bilmədi. Çox gözəl hücum və indi təhlükəli bir hücum alına bilər. Cinahdan komandamız hücum qurur, qapı qarşısına ötürmə ancaq. Bu epizodda rəqibin 5 nömrəsi Aleksandr Savichko ötürmənin qarşısına aldı. Bir qədər daha dəqiq ötürmə vermək lazım idi. Yenə də rəqibin hücumu yarımçıq qalır. Manga Qarabağ oyununda ilk qolu Rəşad Sadıqov vurmuşdu. İkinci qolu Vüqar Nadirov qarşılaşmanın 33-cü dəqiqəsində rəqib qapısından keçirib. Bəli, Qarabağ səfərdə 2-0 hesabı ilə irəlidədir. Ümumiyyətlə, bu oyunun favoriti də əvvəlcədən məhz Ağdam təmsilçisi sayılırdı və görünür onlar qarşılaşmaya çox yaxşı köklənə biliblər, baxmayaraq ki, hazırda Litva çempionatında da mövsümün ən qızğın vaxtıdır və bununla belə Qarabağ komandası səfərdə çox inamlı təsir bağışlayır. Limani Ikediya. Azərkeşlər Olimpik Şüvəlandan da qol gözləyirlər. Ən azı bu oyunu çalışıb qələbə ilə başa vurmaq lazımdır. Mütləq. Çünki belə hesab ki, rəqibdir. Çünki öz meydanda ən azı qol təşkil edərək növbəti mərhələyə vəsqə qazana bilərlər. 2-1 olacağı təqdirdə isə rəqib öz meydanında qol vurmağa borcludur. Yeri gəlmişkən, Nis komandası ilə bağlı çox maraqlı bir statistikanı nəzərinizə çatdırım. Hazırda Belarus komandasının daha bir futbolçusuna, səhv etmirəmsə bu 7 nömrəli oyunçu idi, Dimas. Xeyr, bir qədər düzəliş edeyim. Bəli, Yevgeni Laşenkov, 11 nömrəli futbolçu. Yevgeni Laşenkov, o da bu görüşdə sarı vərəqə alır. Qeyd edək ki, ilk hissədə Nis komandasından Artyom Rahmanov sarı vərəq almışdı. Elşən Məmmədovun zərbəsi boyu o qədər uca olmasa da təcrübəli futbolçumuz bu episodda zərbə vura bildi, ancaq zərbəsi dəqiq alınmadı. Yevgeni Laşakov daha doğrusu sarı vərəq aldı. Bu isə Elşən Məmmədovdur. Ötən mövsümünü Səlyanın Muğan komandasında keçirmişdi və hazırda bu mövsümdən etibarən Olimpik Şüvəlan komandasında çıxış edəcək. Ritus Kırjiakis rəqibin topu ələ keçirməsinə imkan vermir. Cangir Əsənzadə Ikediya bir qədər inamsız oynadı. Roman Vasilyuk və rəqibin hücumu nəticəsiz qaldı. Əsənzadə topu tutdu. Dərhal onu Tərlan Xəlilova göndərdi. Xəlilov topla irəliyir. Mərkəz xətti keçir Tərlan Xəlilov. Gənc futbolçu Elşən Məmmədovla oynuyor, Xəlilov. Çox gözəl ötürmə, ancaq bir qədər sürətli oldu və burada oyundan kənar vəziyyət də var idi. Oyundan kənar vəziyyət də var idi. Bu epizodda son ötürmə zamanı, Xəlilovun ötürməsi zamanı cinahdan azalan futbolçusu oyundan kənar vəziyyətdə idi. 55-ci dəqiqə. Olimpik Şüvəlan mis görüşündə hesab bərabərdir. Həsənzadə çox riskli bir ötürmə idi. Ancaq Həsənzadə vaxtında topu təhlükəli zonadan uzaqlaşdırdı. Kırjiakis, Tiara Sonu, Usimenduka, Ibakoye, Kırjiakis geriyə Cangir Həsənzadəyə ötürdü topu. Artıq rəqib də pressing tətbiq etməyə başlayıb. Üçün Enduka. Ikediya top istəyir. Elşən Məmmədov top çatmadı. Ikediya top ötürmək olardı cinahdan. Onun hücuma qoşulması rəqib üçün real təhlükə yaradır. Daima. Ay, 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 ay.
Artem Rahmanov. Aleksandr Savichko. Yeniden Rahmanov. Varankov. Edwin Yatin'de en faal olan oyunculardan biriydi. Ve golün de müellif oldu. 10. dakikada hesap açtı. Oyundan kenar vəziyyət. Oyundan kenar vəziyyət. Vasily Kun zərbəsi olsa da bundan əvvəl hakim, artıq hakim bayrağını havaya qaldırmışdı. Usimenduka. Bu mövsüm ölkəmizi Avrokuboklarda 4 klubumuz təmsil edirəmiş olduğu kimi Neftçi. Bilirsiniz ki, Azərbaycan çempionu kimi Çempionlar Liqasında mübarizə aparacaq və komandamız çox güclü bir rəqiblə qarşılaşıb. Püşkün nəticəsinə görə rəqib Zagreb Dinamosudur. Vaxtilə Xəzərlənkilan komandası ilə də qarşılaşmışdı Çempionlar Liqasında və Dinamo Zagreb ilə Neftçi komandası ilk oyununu iyulun 13-də səfərdə keçirəcək. Maksimir stadionunda, Zagreb şəhərindəki Maksimir stadionunda olacaq görüş. Bakı vaxtı ilə saat 23-də başlayacaq. Təkrar görüş isə iyulun 19-undadır. Və həmin oyun Bakıda Tofiq Bəhman Vadına Respublika stadionunda olacaq. Bu çətin oyunlarda Azərbaycan çempionuna Neftçi komandasına uğurlar arzulayırıq. Eləcə də Xəzərlənkəran Azərbaycanı Avroliqada təmsil edəcək 3-cü klubumuz olan Xəzərlənkəran. Onun da rəqibi çox çətin bir rəqibdir. İsrailin köklü klublarından sayılan Maccabi Tel Aviv. İsrail paytaxtının təmsilçisi komandamızda ilk oyununu iyulun ortalarında öz meydanında Tel Aviv'də keçiriləcək. Və təkrar oyun artıq Lənkəranda olacaq. Cahangir əsəsində çox inamlı oynayaraq komandamızı yenə qoldan xilas etdi. Yenə Minsk futbolçuları kücdən zərbəni yerinə yetirirlər. Bir qədər diqqətli olmaq lazımdır. Qapıya doğru zərbə və bu vəziyyətdə mən deyərdim ki, indi Olimpik Şüvalanın bəxti gətirdi. Aşkar bir qol vəziyyəti idi və Tiara Sono ekranlara gəlir. Rəqibin heyətində yeganə legionerlərdən biri Nigeriyalı futbolçu. İndi episodun təkrarını izləyirik. Yenə futbolçularımız qapı qarşısında rəqibin oyunçularını boş buraxdılar. Nəticədə Minskin futbolçusunun qapıya doğru zərbəsi. Səhv etməcə bu Vasilyuk idi. Dəqiq alınmadı. Qayda pozulur. Hakim bildirir ki, Minsk komandası cərimə zərbəsini vurmalıdır. Vasilyuk ötürməsi dəqiq deyil. Agil Nəbiyev. Benahu. Benahu'nun bir qədər fiziki hazırlığında problem var. İlk hissədə də bunu qeyd etmişdir. Tamaşaçılar topu özündə çox saxlayır və çox vaxtda vacib bir vəziyyətdə top itirir. Lazım olmayan bir vəziyyətdə top itirir. Mansur Limani. Yəqin ki, Nazım Süleymanov da təcrübəli başməşi də bunu görməmiş deyil. Limaniyin ötürməsindən ancaq yaxşı birləşmişdi. Vaxtında futbolçular yenə də Zuhayr Benahu vaxtında özünü oraya yetirməli idi. Limani çox çalışır. Azalda ən fəal iş görənlərdən biridir. Yenə Benahu, yenə inamsız oynayır. Benahu bu dəqiqələrdə mən deyərdim ki, bu oyuna hazır olmayan futbolçulardandır. Və əgər Nazım Süleymanov bu futbolçunu əvəzləsəm, mən heç də təəccüblənmərəm. İlk hissədə Krastovçev çox inamsız təsir bağışlayırdı və onu Elşən Məmmədovla əvəzləri gəlin ehtiyat skamyaya diqqət yetirək. Olimpik Şüvalanda hansı futbolçular heyəti gücləndirə bilər? Qapçı Amil Ağacalan meydan oyunçularından Muqzar Kvirtiya, Musav Qarayev, Orxan Səfiyaroğlu, Cavid Rəhimov və Hüseyin Axınlı. Görürsünüz ki, çoxsu məhz gənc futbolçulardır. Çünki Azal bir qədər transfer dövründə o qədər də fəal olmadı və iki futbolçu alsa da, iki futbolçu transfer etsə də onları sifariş ərizəsinə daxil edə bilmədi ki, bunlar Albaniyalı Ervin Bulku və Serbiyalı Branislav Arsenyevişdir. Növbəti hücumumuz yenə dəqiq ötürmə verə bilmədik. Qayda pozuntusu var və Minsk futbolçuları cərimə zərbəsi vuracaqlar. Thank you.
Cangir Həsənzadə. Təcrübəli qapçı topu qapıdan zərbə ilə oyuna daxil etdi. Heyşan Məmmədov. Baba mübarizə yaxşı oynadı. Ancaq bu topu keçirmiş Leyləli Saşenko. Saşenko topa çata bilmədi. Həsənzadə yenidən qapıdan zərbə ilə top oyuna daxil edir. Və bu dəqiqələrdə oyunun tempi bir qədər aşağı düşüb və mən deyərdim ki, Minskin istədiyi budur. Ancaq Piusike deyə topa yelənir. İndi bundan istifadə etmək lazımdır. Ötürmələrdə bir qədər səhv etməyək. İbakoyun ötürməsi zərbə alınmadı. Təəssüf. Elşən Məmmədovun zərbəsi alınmadı, ancaq gol duyumu olan futbolçudur. Əgər imkan yarasa Elşən öz sözünü deyəcək. Qapı qarşıda ötürmə. Məmmədov, zərbə vur Məmmədov. Top qapıdan keçmədi. Hücum davam edir, daha bir zərbə. Daha bir zərbə və top qapının üstündən keçir. Təəssüf. Elşən Məmmədov çox real bir imkanı boşa verdi. Çox təəssüf. Diqqətlə izləyirik. Hamı qol gözləyirdi bu epizod Elşəndən və hər şeyi bəlkə də düz etmişdi. Ancaq qapçının ustalığı imkan verməyib. Benahunun zərbəsi, Mansur Limani'nin son zərbəsi bizə kömək ola bilərdi. Ancaq Limani də topu qapının üstündən vurdu. 63-cü dəqiqədə komandamız hesabı artıra bilərdi. Yəni hesabda irəli çıxa bilərdi. Kyrgiakis. Benahu qaydanı pozub. Hakim yan xət hakimi bu qənaətdə idi. Ancaq bir qədər müəmmalı qərar oldu. Hər halda Benahu rəqib futbolçu daha çox əl-qol hərəkətlərini yol verir. Benahu gövdəsi hesabına keçmək istəyirdi rəqibi. Bax, belə pressinglərlə Minski çətin vəziyyətə salmaq olar. Görürsünüz ki, indi rəqib məcbur oldu, bəli, məcbur oldu ki, topu meydandan çıxartsın. Belə pressing eləmək lazımdır. Rəqibi sıxışdırmaq lazımdır, məhz onlar bu vəziyyətlərdə səhvə yol verəcəklər. Azarkeşlər ayaq üstədir. İbakoy uzaq bir məsafəyə topu attı. Və qapçı. Səhv etmirəmsə, elə Benahu topa son olaraq zərbə vurmuşdu. Simas Kinderis. Bir qədər əvvəl Elşən Məmmədovun zərbəsindən sonra komandasını real qol vəziyyətindən xilas etdi. Qayda pozuntusu. Təhlükəli nöqtədən. Minsk futbolçuları cərimə zərbəsi vuracaqlar. Litvalı hakim Andres Treymanisin. Olimpik Şualan komandasının qapısına doğru cərimə zərbəsi təyin edir. Viktor Fedadosu Pius Ikedi ilə mübarizədə yerə yıxılmışdı. Minsk komandasının futbolçusu və cərimə zərbəsini yenə də Andrey Razin. Biz komandasının kapitanı yerinə yetirəcək. Diqqətli oynamaq lazımdır. Cangir Həsənzadə, o da qapısında diqqətlidir. Canlı Səddin düzgün mövqədə dayanmasını tələb edir öz komanda yoldaşlarından. Razin cərimə zərbəsini yerinə yetirəcək. F tapşırığı kimi yerinə yetirdilər. Futbolçularımız topu meydandan çıxarırlar. Və küncdən zərbə olacaq. Hüsim Enduka. Top ona deyərək. Və bu vəziyyətdə əslində aşkar oyundan kənar vəziyyət var idi. Hakim isə bu vəziyyətə göz yumdu. Həsənzadə bir qədər inamsız oynadı. Rəqibin hücumu davam edir. Top yenidən meydana tərk etdi. Bu dəfə out olacaq.
Yenə də Razin bütün standart vəziyyətlər, küncdən zərbələr məhz kapitanın iştirakı ilə yerinə yetirilir. Təcrübəli futbolçu aşkar olaraq Minsk klubunun lideridir. Penaltı. Eşən Məmməd topa yelənə bilmədi. Varankov top meydandan çıxır. Olimpik Şüvalan dərhal 6 yerinə yetirir. Mahsur Limani cinaha doğru ötürmə. Kyriakis Kibakoe, Limani iki dayaq yarım qafəsi ilə oynuyor Olimpik Şüvalan və hər ikisi bu görüşdə inamlı çıxışlar ilə seçilirlər. Bunlar Ibakoy və Limanidir. Limani demək olar ki, meydanın bütün nöqtələrində Albaniyalı futbolçunu görmək mümkündür. Ibakoy isə komandamızda qolun müəllifidir. Və hücumların da qurulmasına fəal olaraq iştirak edir. Çərkoviç topu meydandan çıxarır. Hakim bildirir ki, topu yan xəttdən oyna Olimpik Şüvalan futbolçuları daxil etməlidir. Bunun üçün Kyriakis gəldi həmin nöqtəyə, Litvalı futbolçu. Benaho. Daha bir altı olacaq. Kyriakis, Ikedia. Küncdən zərbə. Ikedia komandasına künc zərbəsi qazandırır. Oyunda üstünlük Olimpik Şüvalanın tərəfindədir. İkinci hissədə də iki epizodda, iki real epizodda qol vurmağa yaxın olduq ancaq bu vəziyyətlərdən, bu imkanlardan istifadə edə bilmədik. 69-cu dəqiqə. Qapı qarşısında növbəti ötürmə. Belaruslu müdafiəçilər topu uzaqlaşdırmağa çalışırlar. Növbəti ötürmə. Oyundan kənar vəziyyət, oyundan kənar vəziyyət. Hakimin bayrağı havadadır. Bu vəziyyətdə Elşən Məmmədov oyundan kənar vəziyyətdə qaldı. Belə son anda top ötürülən anda vaxtında Belaruslu futbolçular əgər bir qədər geciksəydilər bəlkə də süni oyundan kənar vəziyyət yaratmaq mümkün olmayacaq. Ancaq vaxtında onlar irəli çıxdılar. Ikedia. Elşən Məmmədov topu itirdi. Minsk əks hücumları çox sevir. Görürsünüz ki, dərhal onlar əks hücumu təşkil etmək istədilər. Skinderis topu əlinə götürmədi və dərhal irəlidəki komanda yoldaşına verdi. Minsk əks hücumda yaxşı oynayır və hücumların da oyun taktikasında məhz buna uyğun qurur. Ibakoe. Əhsən Ibakoe komanda yoldaşının səhvini düzəldir. Limani. Benaho oyunu çox yubadır hərəkətləri ilə. Ibakoe bir qədər sürətli oynamaq lazımdır. Təlan Xəlilov. Çox gözəl ötürmə. Qapı qarşısında durmaq və top qapının yanından keçdi. Elşən Məmmədov ikinci imkanı əldən verir. Elşən Məmmədov və Nuqzar Kvirtiyə yarım müdafiəçi oyuna daxil olacaq Olimpik Şüvalan komandasında. O Tərlan Xəlilov əvəzləyir. Gürcüstanlı futbolçu hansı ki gəlin bu episodun təkrarına baxaq. Elşən Məmmədov təəssüf, təəssüf bir qədər ayağını düzgün mövqəyə qoysaydı yəqin ki top artıq qapıda idi. Bəli, yarım müdafiəni gücləndirir Nuqzar Kvirtiyə hansı ki mövsümlər arası fasilədə bu futbolçunun olimpiki tərk edəcəyi bildirilirdi. Klubun təklif etdiyi şərtlərlə, ilkin şərtlərlə razı olmadığı üçün komandadan getmək istəyirdi ancaq hər halda Olimpik Şüvalan rəhbərliyi bu futbolçunu razı sala bildi və Nuqzar Kvirtiyə öz karyerasını məhz
öz komandasında Olimpik Çuvalan'da devam ettirir ve onun isterdik ki onun meydana çıkması Olimpik Çuvalan'ın gücüne güç katsın ve en azı futbolcularımız bu oyundan galebeyle ayrılsınlar. Rəqib qapçı zədələnmişdi Simas Skinderis. Ona tibbi yardım göstərildi. Bu vəziyyətdən sonra və hazırda topu oyuna daxil edəcək. İndi mümkün qədər əlbəttə ki, Minsk futbolçuları vaxt udmaq, vaxtı uzatmaq istəyəcəklər. Bu isə komandamızın əleyhinə işləyən amildir. Ona görə də sürətli oynayıb ən azı yaranan qol imkanlarından istifadə etmək lazımdır. Minskin vəziyyətində dəyişiklik ediləcək bir qədər sonra. Kedia ötürmesi düz değil. Enduka. Enduka'ya karşı sert oynadı rakip futbolcu. Kayda pozuntusu ve cerime zerbesi yerine getirecek. Ve budur Minsk'in niyetinde de indi değişiklik edilebilir. Hakim buna imkan verir. Varankov ilk kolun müellifi. Dmitri Varankov meydana terk edecek. Igor Varankov özür istedim. 2 nömrəli futbolcu ve onu 29 nömrəli oyuncu Mikalan Asipovic əvəzləyir. Kurjakis. Ikedia. Ikedia sürət hesabına rəqibdən sıyrılmağa çalışdı ancaq. Petrauskas. Çıxarır. Olimpik Çuvalan. Gücdən zərbəni yerinə yetirəcək azarkeşlər. Gol, gol, gol. Deyə qışqırırlar. Gol istəyirlər şübhəsiz ki. Olimpik Çuvalandan bunu haqlara da çatır. Komandamız da pis oynamır. Üstün oynayır rəqibindən. Ancaq sadəcə olaraq gol imkanlarından elə ki istifadə edə bilmirik. Müdafiəçilər topu meydandan cərimə meydançasına uzaqlaşdırırlar. Robert Petrov uzun ötürmə. Yenə top meydandan çıxarılır. Dərhal yerinə yetirirlər. Topu yan xəttdən oyuna daxil edirlər. Olimpik Çuvalan komandası ancaq hakim bildirir ki, top son olaraq məhz paytaxt təmsilçisindən meydana tərk etmişdi. Banga Qarabağ oyununda 2-0 Qarabağın üstünlüyü var. Birinci hissə artıq orada başa çatıb və ikinci hissə başlamaq üzrədir. Olimpik Çuvalan Minsk görüşündə isə 75-ci dəqiqə qədər artıq son 15 dəqiqə və hesab 1-1-dir. İbakoy topu az qala itirəcəkdi. Tiara Songla ona qarşı kobud oynadı. İki qara dərili Afrika əsilli futbolçunun mübarizəsini izlədik. Nəticədə rəqib Tiara Sono qaydanı pozdu. Frigiakis. Muzar Kivirtiya. Hava mübarizəsində. Heç nəyə nail ola bilmədi. Skinderis topu oyuna daxil edir. Ancaq top komandamızdadır. Kapitan Nəbiyev. Enduka. Son dəqiqələrdə artıq bütün komanda ilə ilə atılmaq lazımdır. Benaho düzdür, belə hərəkətləri edir, ancaq görürsünüz ki, bu sona qədər baş vermir. Və istənilən halda rəqib sərt oyunu ilə topu Benahodan alır. Yenidən Zuhair Benaho. Ikedia. Ikedia. Çox gözəl ötürmə Ikediyadan. Hücumun səmtini dəyişdi. Kvirtiya. Kvirtiyanın gözəl ötürməsi. Petrov. Petrov. Mərkəzə doğru topu ötürdü. Ancaq orada Olimpik Çuvalanlı futbolçulardan heç kim yox idi. Ibakoye. Özünü yetirdi və rəqibin hücumunun qarşısını aldı.
Mən deyərdim ki, bugünkü oyunun ən yaxşıları məhz İbako ilə Limanidir. Daha tez. Kırcıyakız topa çatdı. Yenidən Olimpik Şualan futbolçuları topladılar. Petrov. Sürəti hesabını irəliyir. Bu dəfə artıq gol vurmaq lazımdır. Petrov'un ötürməsi yenə də mərkəzə doğru futbolçulardan heç kim mərkəzə doğru meyillənmir. Hansı ki, həmin vəziyyətdə artıq hiss eləmək lazımdır ki, ötürmə məhz həmin nöqtəyə gələcək. Küncdən zərbə. Nə qədər Sima Skinderis bununla razı olmasa da hakimin qərarı bəllidir. Futbolçularımız yenidən küncdən zərbəni yerinə yetirəcəklər. Hakim bu episodda Skinderis'in artıq topu meydandan kənarda tutduğunu bildirdi. Elə bir qədər cəld oynamaq lazımdır. Cəld çünki sanki dəyişiklik olacaq. Bəli, dəyişiklik Ikediyanı meydandan çıxarır Nazım Süleymanov və əvəzində Vüsal Qarayevi, uca boylu bir futbolçunu hücum xəttini gücləndirir və Vüsal Qarayevi gənc futbolçunu meydana daxil edir. Skinderis topu tutdu. Kvirtiya topu qapı qarşısına göndərdi və Sima Skinderis çətinlik çəkmədən topa gələndi. Sashenko Petrasov top itirdi. Daha sonra futbolçularımız topa yenilenler. Ibekoe Benaho Benaho'nun zərbəsi və qapçı Skinderis. Bir baltikalı qapçı top düz onun üzərinə doğru gedirdi və bu vəziyyətdə özünü itirmədi. Nəhayət Benahu da özünü göstərmək qərarına gəldi bu qarşılaşmada. Hələ ki, onun qapıya doğru zərbələrinin şahidi olmamışdıq bu görüşdə. Hansı ki, bu zərbələri mahircəsinə yerinə yetirməyi bacarır. Kvirtiya top itirdi. Vasilyuk, təhlükəli bir ötürmə, imkan vermək lazım deyil rəqibə. Əhsən, kapitan Nəbiyev. Agil Nəbiyev çox yaxşı oynayır həmin episodda. Qayda pozuntusu olmadan topu rəqibdən aldı. İndirəli getmək lazımdır. Petrov. Bir qədər futbolçularımız yarım müdafiədə çox yubadırlar topu və bu baxımdan da hücumlarımız ləngiyir. Benaho. Benahonun ötürməsi. Elşən Məmmədov. Sərf oyun var. Görüşün baş hakimi Litvalı Andres Trimanisindir. Qarabağ Banga görüşündə Ağdam futbolçuları Rəşad Sadıxov və Vüqar Nadirovun qolları ilə 2-0 irəldədir. Orada da ikinci hissə davam edir. Olimpik Şualan Minsk görüşündə isə artıq son 10 dəqiqə başlayır. Hesab 1-1-dir. 10-cu dəqiqədə Varankovun qoluna, bundan 4 dəqiqə sonra komandamız Viktor Ibakoyunun qolu ilə cavab verdi. Ibakoe Benaho Kirjakis
Vüsal Karayev. Ötürmə dəqiq alınmadı. Mansur Limani'nin ötürməsi. İbakoy topu meydandan çıxarır. Hər halda rəqibin əks hücum qurmasına imkan vermədi Nigeriyalı futbolçu. Bəli, rəqib 2 sətdən ibarət müdafiə qrupu. Əvvəl yarım müdafiədə, sonra isə müdafiədə komandamızı çox sərt oyunla qarşılayırlar. Bu baxımdan bir qədər hücumlara, cinaha doğru yönətmək lazımdır. Belə vəziyyətlər Olimpik şüalına məhz kömək edər qol vurmaq üçün. Çünki cinah hücumları Minsk üçün açıq-aşkar çətinlik yaradır bu hücumları dəf etmək. Tiara Sono. Bəli, artıq Minsk də başlayıb hesabın qorunmasına oynamağa. Yəni, hesabı qorunmaq üçün oynamağa başlayıb. Artıq bir də görürsən, hara gəldi zərbələr vurulur. Ən azı özləri üçün vaxt udurlar. Çünki rəqib meydanında qol vurmaq üstəlik də bir-bir oynamaq artıq təkrar oyun üçün çox böyük üstünlüyüdür. Ən azı hesabın açılmamasını gözləyərək oynamaq növbəti mərhələyə vəsqə qazanmaq deməkdir. Rəşad Məmmədov topu düzgün ötürə bilmədi. Usman Doka, Usman Doka imkan vermədi bu vəziyyətdə Vasilyuk. Onu aldadaraq qapçıya təkbətəyə çıxsın. Benaho, Sal Qarayev. Qarayev bir qədər cəhd tərpənməli idi, ancaq onun ötürməsindən sonra yenə Minsk futbolçuları bu hücumun qarşısını alırlar. Tiara Sono. Tiara Sono'nun ötürməsi dəqiq alınmadı. Daha bir dəyişiklik Minsk komandasında. Roman Vasilyuk meydana tərk edir və oyuna 17 nömrəli futbolçu Nikolay Zenko. Limani. Limaniyə qarşı kobud oyun vardı. Cəld oynamaq lazımdır. Dərhal Limani topu İbakoya ötürdü. Kurjakis, hakim bildirir ki, yenidən yerinə yetirilməlidir. Cərimə zərbəsi. Eyşan Məmmədovun qarşısını yenə kəsdilər. Rəqib futbolçular. Benaho yenə inamsız oynayır. Skindelis, yəqin ki, çətin çəkməyəcək. Benaho elə zənn etdi ki, birbaşa sanki topu qapıya doğru göndərəcək Zuhair Benaho. Mərakeşli futbolçu. Out. Minsk komandası yerinə yetirəcək. Artıq bütün ümidlər qalır təkrar oyuna. Minsk şəhərində, Dinamo Minsk stadionunda keçiriləcək həmin görüş. Bir həftə sonra, iyulun 7-sində və Olimpik şüalan öz rəsmi adı ilə Azal artıq həmin oyunda çalışmalıdır ki, ən azı qol vursun və növbəti mərhələyə keçə bilsin. Hər halda bu hesab, yenə də qeyd edirəm, əgər sona qədər qalsa və oyun bu hesabla başa çatsa, artıq növbəti mərhələyə çıxmaq fürsəti tam olaraq Minsk komandasının əlindədir. Tiara Sono ona qarşı kobud oyun var idi və cərimə zərbəsini Minsk futbolçuları yerinə yetirəcəklər. Rahmanov, Artyom Rahmanov top itirirlər Minsk futbolçuları, ancaq dərhal da yenidən topa gələnirlər. Çox kobud hərəkət və sarı vərəqə olacaq. Sarı vərəqə, aşkar kobudluq, Usim Enduka çox sərt oynadı bu episodda. Hətta mən deyərdim ki, hakim daha sərt tədbir də görə bilərdi. Birbaşa kobudluq və rəqib futbolçuya qarşı çox sərt bir hərəkət və görüşdə
Olimpik Şualan komandasından hələ ki yeganə sarı vərəq qalan futbolçu məhz Usim Endok olur. Diqqətli izləyirik. Və dərhal Endokaya tərəddüd etmədən görüşün baş hakimi Litvalı referi Andres Tremanis'in sarı vərəqə göstərdi. Artyom Rahmanov. Rahmanov'un zərbəsi top canlı səddə dəyir və meydandan çıxır. Küçdən zərbə olacaq. Səhsə 8-ci dəqiqə. Razin yerini yetirir. Yenə Miskin kapitanı. Müdafiəçilərimiz topu uzaqlaşdırırlar. Rahmanovun müşahidi ilə top meydandan çıxdı. Şübhəsiz ki, rəqib hazırda tələsməyə də bilər. Çünki hesab tam olaraq qonaqları qane edir. Son ümidlər Olimpik Şualan komandası üçün. Hələ ki, 2 dəqiqə və hakimin də əlavə vaxt ən azı 2-3 dəqiqə əlavə vaxt təyin edəcəyini nəzərə alsaq hələ 5 dəqiqəyə yaxın bir vaxt var. Ona görə də sona qədər mübarizə aparmaq lazımdır. Saşuk topu irəliyə doğru vurdu. Kırjiakis hər halda bu dəqiqələrdə Olimpik Şualan komandasının fiziki hazırlığının da rəqibə nisbətən bir qədər yetərli olmadığı hiss olunur. Çünki şübhəsiz Belarus çempionatının ən qızğın vaxtıdır. Komandamız isə mövsümə yeni başlayır və cəmi 20-25 gündür ki hazırlığa başlayır. Adi bir epizodda fikir verin, topu itirirlər futbolçularımız. Qayda pozuntusu yoxdur. Limani, Kyrgiakis. Kyrgiakis özü irəlləməyə çalışır. Yəqin ki, indi küncdən zərbə qazandırmaq istəyirdi komandasına, ancaq heç nəyə nail ola bilmədi. Son dəqiqə başlayır. Daha bir əvəz etmə reallaşdırıldı Minsk komandasında. Meydanı 7 nömrəli oyuncu Sashenko tərk edir. Əvəzinə 8 nömrəli futbolçu Sergey Hirevic meydana daxil oldu. 3 dəqiqə əlavə vaxt oynanılacaq. Olimpik Şualan Minsk oyununda. Çox təəssüf bugün komandamızdan inamlı oyun gözləyirdik. Hamımız azarkeşlər, futbol mütəxəssisləri, futbol elitası. Ancaq hələ ki bunu bacarmırıq. Bəlkə də son dəqiqələrdə bu mümkün oldu. Benahun ötürməsi düz Skinderisin üzərinə. Belə vəziyyətdə futbolçularımız niyə həmin nöqtəyə doğru gəlmirlər? Bunu anlaya bilmirəm. Bəlkə də artıq güc də qalmayıb. Ama Benahu heç də pis ötürmə verməmişdi. Bu vəziyyətdə sadəcə olaraq həmin nöqtəyə doğru, hücumda olan futbolçularımız həmin nöqtəyə doğru yaxınlaşmalıdırlar. Daha bir ötürmə ləliyə doğru. Əlbəttə ki, Elşən Məmmədov bu ötürməyə çata bilməz, çünki çox sürətlidir. Həldə bu futbolçunun sürətinə hesablanmamışdı. Çox geridə idi ötürmə verilən anda. Menduka'ya karşı çobuda oyun var. İndi oyunun vaxtını uzatmak istəyir Minskli futbolçu və sarı vərəqə aldı. Meydana yenicə çıxan Hilevic
çıxan kimi də sarı vərəqə alması ilə yadda qalır. Rahmanov topu uzaqlaşdırdı. Limani 6 yerinə yetirir. Kapitan Nəbiyev. Osimhen Duka. Kyrgiakis. Alt bizimdir. Qarayev. Kyrgiakis. Ötürmə dəqiq deyil və Tiara sonra topu ələ keçirir. Ancaq futbolçularımız yenidən topa yelənirlər. Ibakwe. Kyrgiakis, Enduka. Əlavə olmuş 3-cü dəqiqə başlayır. Limani. Çox sərt oynayır. Rəqib futbolçular. Qarayev. Məmmədov. Qarayev. Enduka. Kyrgiakis. 30 saniyə qalıb. Uzun ötürmə etmək lazımdır. Limani. Benahu. Benahu'nun ötürməsi. Məmmədov. Skinderis. Məmmədov topu sinəsi ilə qəbul etdi, ancaq artıq onun davamını gətirə bilmədi. Elşən Məmmədov. Bəli, oyun yekunlaşır, hörmətli tamaşaçılar. Təəssüf, bugün Olimpik şüalar Minsklə oyunda rəqibi məğlub edə bilmir. Avroliqanın birinci təsnifat mərhələsinin qarşılaşmasında öz meydanında Şüalan qəsəbəsindəki yeni inşa olunmuş stadionunda ilk oyunu keçirdi Avrokuboklarda və əslində Avrokuboklarda ikinci o çıxışı idi, ancaq öz doğma stadionunda ilk çıxışında Minsk komandasını məğlub edə bilmir. 10-cu dəqiqədə Varankov hesab açdı. 4 dəqiqə sonra Viktor Ibakoy baş zərbəsi ilə hesabı bərabərləşdirdi. Və nəticədə Olimpik Şüvalan Minsk qarşılaşması 1-1 hesabı ilə başa çatır. Hörmətli tamaşaçılar, bununla da Şüvalan qəsəbəsindəki arenadan reportajımızı yekunlaşdırırıq. Reportajın rejissoru Vali Əhmədov idi, oyunu Rəşad Rafiqoğlu şərh etdi. Sağ olun, gələn görüşlərə dək.